Son 20 il ərzində qəbul edilmiş amnistiya aktlarından fərqli olaraq, bu amnistiya nəinki məhkumlara, eyni zamanda ibtidai istintaq, habelə məhkəmə baxışı mərhələsində olan cinayət işlərinə də şamil edilir. Belə ki, akta əsasən amnistiyanın təsiri altında düşən şəxslər barəsində təhqiqat və ibtidai istintaq orqanları tərəfindən başlanılmış cinayət işləri və ya məhkəmədə sadələşdirilmiş icraatın materialları üzrə icraata da xitam verilir. Bu zaman təhqiqat və ibtidai istintaq orqanı amnistiya tətbiq edilən şəxslər barəsində amnistiyanın tətbiqi barədə razılığı almalıdırlar. Eyni zamanda əqda əsasən məhkəmələr tərəfindən icraatında olan və baxılmamış cinayət işləri və məhkəmədə sadələşdirilmiş icraat materialları üzrə amnistiyanın tətbiq edildiyi şəxslər barəsində cinayət təqibinə xitam verilir və həmin şəxslər təyin edilmiş cəzadan azad etməklə ittiham hökmü çıxarılır, yaxud onların cəzası azaldılır. Eyni zamanda Ali Məhkəmə də icraatında olan və bu qərar qüvvəyə mindiyi günə də baxılmamış kasasiya şikayəti və protestləri üzrə verilmiş hökmlər və qərarlarla bağlı yuxarıda nəzərdə tutmuş qərarları qəbul edir. Amnistiyanı icra edən orqanlar sırasına təhqiqat və ibtidai istintaq orqanları da daxil edilmişdir. Xatırladaq ki, bu orqanlarla yanaşı amnistiyanı icra edən orqanlar, cəza çəkmə müəssisələri, intizam xarakterli hərbi hissələr və icra məmurlarıdır. Amnistiya qərarı qəbul olunduğu gündən, yəni 2021-ci ilin 5 noyabr tarixindən qüvvəyə minib və amnistiya icra edən orqanlar bu qərarı qüvvəyə mindiyi gündən 4 ay müddətində icra etməlidirlər.